Təbrizdə məscidə hücum olunub. Yeni sabah. Az məlumat verir ki, hadisə Təbriz şəhərinin Qaraağac küçəsində yerləşən məsciddə baş verib. Məhərrəmlik mərasimi keçirilən məkana əllərində soyuq silah olan şəxslər hücum edib, nəticədə 2 nəfər ölüb, 25 nəfər yaralanıb. Məsud Pezeşkiyan İranda islahatçılar qanadına mənsub siyasətçidir. Baxmayaraq ki, onun ali dini rəhbər ilə yaxın münasibətdə olduğunu bildirirlər. Onun çıxışlarında ali dini rəhbərə müraciətləri də deməyə əsas verir ki, onlar arasında bağlılıq var. Bu sözləri Global Info. Az, A ekspert Əli Musa İbrahimov Məsud Pezeşkiyanın İran prezidenti seçilməsinin ardınca atacağı addımları şərh edərkən bildirib. Onun sözlərinə görə, Pezeşkiyan İran siyasətinə yad adam deyil, bu vaxta qədər siyasi ağırlıq daşıyan vəzifələrdə çalışıb, ancaq İran cəmiyyətinə daha yaxından tanış olan şəxs də hesab oluna bilməz. Prezident vəzifəsində o, hansı dəyişiklər edəcək və ya seçki qabağı kampaniya vaxtı verdiyi vədləri yerinə yetirə biləcəkmi? Bu suallara birmənalı cavab vermək çətindir. Səbəb isə onun ali dini rəhbərlə münasibətlərinin hansı səviyyədə qurulacağı haqda fikir söyləmək olmur. Ancaq istənilən halda yeni seçilmiş islahatçı, həm də xalq kütləsinin səsini qazanmış bir şəxs kimi onun prezidentliyi sələflərinin hakimiyyətindən fərqlənəcək. Bu istiqamətdə bizi maraqlandıran bir sıra məsələlər var. Onlardan birincisi Azərbaycan Respublikası ilə münasibətlərdir. Düşünürəm ki, Azərbaycan-İran münasibətləri fərqli şəkildə inkişaf edəcək. Mən çox ciddi müsbət addımların atılacağını gözləyirəm. Dediklərimi Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin Pezeşkiyanı ilk təbrik edən dövlət başçısı olması da sübut edir. Türkiyə-İran münasibətləri də yaxşı istiqamətdə inkişaf edəcək. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın Almaniyadan dönərkən təyyarədə jurnalistlərin suallarını cavablandırarkən verdiyi bəyanat bunu təsdiq edir. Ekspert qeyd edib ki, İran-Ermənistan münasibətlərinin durğunluq dövrünə qədəm qoyacaq, çünki Pezeşkiyan hələ deputat olarkən İran, Ermənistan münasibətlərinin yaxın olmasına qarşı öz etirazını bildirmişdi. İndi təbii ki, bu münasibətləri kəsmək mümkün olmayacaq, ancaq Ermənistanla yeni layihələrdən, yaxınlaşmadan söhbət gedə bilməz. Bunu Ermənistan da yaxşı başa düşür və artıq yasa batıblar. Təbii ki, nə Azərbaycan, nə də Türkiyə Azərbaycanlının İranda prezident seçilməsindən öz mənafiləri naminə istifadə etmək haqqında düşünmürlər. Bizi maraqlandıran əsas məsələ 40 milyonluq soydaşımızın iqtisadi, mədəni, siyasi səviyyəsinin yüksək olması və bir-birimizlə əlaqələrin intensivləşməsidir. Düşünürəm ki, bu sahədə böyük dəyişikliklər mümkündür. Belə demək mümkünsə Pezeşkiyan əlində olan imkanlardan maksimum istifadə edərək seçki kampaniyası vaxtı verdiyi vədlərə riayət etməyə çalışacaq. Ancaq nəyi isə edə bilməsə deməli ona imkan vermirlər. Bunu unutmaq və yeni seçilmiş prezidentdən imkanı xaricində olan məsələlərin həllini tələb etmək barədə də düşünməli deyilik. İbrahimov vurğulayıb ki, Pezeşkiyan əlindəki vasitələr imkan versəydi, xarici siyasətdə aşağıdakı məsələləri yerinə yetirərdi, diplomatiyanın imkanlarından geniş istifadə edərdi. İslahatçı kimi Pezeşkiyan qərb də daxil olmaqla, başqa ölkələrlə daha çox diplomatik əlaqələrə təkan verə bilər. Bu, danışıqların dəstəklənməsi, dialoqun təşviqi və münaqişələrin sülh yolu ilə həllinin təşviq olunmasını əhatə edə bilər. İqtisadi əlaqələri inkişaf etdirərdi. O, İran iqtisadiyyatını yaxşılaşdırmaq üçün başqa ölkələrlə iqtisadi əlaqələrin gücləndirilməsinin tərəfdarı ola bilər, bununla da beynəlxalq sanksiyaların aradan qaldırılması və ya yumşaldılması, xarici investisiyaların cəlb olunması səylərini genişləndirə bilərdi. Regional sabitliyin bərqərar olmasına çalışardı, Pezeşkiyan diqqətini qonşu ölkələrlə əməkdaşlığı inkişaf etdirməklə regional sabitliyin gücləndirilməsinə yönəldə bilər. Bu, yaxın şərqdə, xüsusən də Səudiyyə Ərəbistanı və İsrail kimi ölkələrlə gərginliyin azaldılması istiqamətində fəaliyyətə əhatə edə bilər. İnsan haqlarını mühüm atributa çevirərdi. İran daxilində daha yaxşı idarəçiliyin və insan haqlarının təşviqi də diqqət mərkəzində ola bilər, çünki İranın daxili vəziyyətinin yaxşılaşdırılması onun xarici əlaqələrinə dolayı təsir göstərə bilər. Daha demokratik və şəffaf İran beynəlxalq səhnədə daha çox etibar qazana bilər. Çox tərəfli münasibətləri inkişaf etdirərdi. O, İranın beynəlxalq təşkilatlarda və BMT və nüvə silahlarının yayılmaması müqavilələri kimi çox tərəfli sazişlərdə fəal iştirakını dəstəkləyə bilər. Şərq və qərbi balanslaşdırmaq siyasətinə təkan verərdi.
Pezeşkyan həmçin və Rusiya kimi şərq dövlətləri, həm də qərb ölkələri ilə münasibətləri qoruyan balanslaşdırılmış xarici siyasətin tərəfdarı ola bilər, beləliklə, hər hansı bir bloka həddən artıq etibar etməkdən çəkinər. Bununla belə bildirmək vacibdir ki, İranın xarici siyasəti əsasən Ali Rəhbər və Xarici İşlər Nazirliyi tərəfindən idarə edilir. Buna görə də Pezeşkyanın təsiri çox güman ki, bu hakimiyyət orqanlarının qarşıya qoyduğu daha geniş strateji hədəflərlə məhdudlaşacaq. Ancaq təkcə mənim deyil, o taylı. Bu taylı bütün Azərbaycan türklərinin həm də Türkiyədə yaşayan millətimizin istəyi Pezeşkyanın prezident kimi ilk xarici səfərinin Azərbaycan olması və qısa vaxtda İranın Türk Dövlətləri Təşkilatına ən azından namizəd statusu ilə qoşulmasıdır.